Oğlum qələm dəftər alıb əlinə. Deyir ki, Allaha məktub yazıram. Tez böyük deyəcəm, atama çatıb, bilim yardımına mən də hazıram. Gecələr yorulmuş gəlir işindən, böyüyüb işləyim, dincəlsin atam. Anam da yuxsuz qalır gecələr, bəlkə yuxusuna şirinlik qatam. Allahım, tez böyütməni nə olar? Çoxlu pul qazanım, maşınım olsun, nənəmin, babamın fərəhlərindən qocalmış qəlbinə xoşbəxtlik olsun. Ev alım, dünyalar çıxsın içinə. Qalmasın küçədə evsiz uşaqlar, dilənən olmasın, əlini açıb kimsəyə olmasın geniş dünyada. Allahım, əlimi açıram sənə. Tez böyüt, tez böyüt, oxuyub həkim olum mən. Yanıldım, həkim yox, çox varlı olum. Hər kəsi tutmalım. Ya da ki, həm həkim, həm varlı olum. Afrika insanı yardıma möhtac, savaşlar bürüyüb bütün dünyanı. Milyonlar ölürlər, milyonlar sağır. Körpələr anasız, atasız qalır. Yetim qalanların atası olum. Allahım, gücümü çoxalt ki, mənim savaşı durdursun gücü ilə qolum. Cənnətə çevirin bizim dünyanı. Çiçəklər atılsın silah yerinə. Düşmənlik olmasın, hey dostluq olsun. Hər bir kəs can desin bir-birinə. Allahım, imanlı eylə qəlbimi. Şükür edim hər zaman verdiklərinə, namaza yönəlim, orucu tutum, batmağa qoymayız dünya kirlə. Allahım, nə olar eşit səsimi, bəlkə də lap çox şey istədim səndən, bu kiçik qəlbimə gələn dedim, əminəm səsimi, eşidirsən sən, əminəm səsimi, eşidirsən sən. Allah'ım.